Salam əziz tələbələr, hər birinizi xoş gördük. Mən Günçə Dadaşova, ingilis dili müəllimi. Bugün sizinlə buraxılış imtahanlarına düşən, %80% düşən mövzulardan biri olan passive voice, yəni məchul növ qrammatik qaydasının üzərində dayanacaq. Nümunə suallardan birini indi hal-hazırda sizin üçün izah edirəm. Bildiyimiz üzrə bizim qaydamız bir formula üzərindən işləyirik bu qaydanı. Düsturumuz belədir. To be, təsdiqdə əlbəttə ki, üstəgəl P2. P2 nədir? Past participle to, feili sifət, keçmiş zaman feili sifəti. Yəni ki, biz ilk öncə cümləni baxıb, bizdən sualda nə istəyir? Üçüncü suala baxırıq. Məchul növdə işlənən düzgün variantı seçirik. Cümlə bizə hal-hazırda verilibdir. Məlum növdədir. Bizim mübtədamız məlumdur. Deyir ki, bizim şagirdlər kompüterdə dərsdə istifadə edirlər. Qaydamızı tətbiq etməkdən ötürü, düzgün cavabı tapmaqdan ötürü biz ilk öncə cümlənin zamanına baxmalıyıq. Onu da biz feildən aid edirik və tamamlığı tapmalıyıq. Tamamlıq hər zaman yeri feildən sonra olur. Əgər mənim cümləmin tamamlığı varsa, deməli, mən onu passive voice-da, yəni məchul növdə istifadə edə bilirəm. Use feildir, indiki zamandadır. İstifadə edir nəyi? Kompüteri. Deməli, bizim tamamlığımız computer sözüdür. Computers are used by our purpose adolescents. İlk öncə mən mübtədanı götürürəm, yerinə gətirib tamamlığı mübtədanı yerinə yerləşdirirəm. Cümləmin xəbəri hansı zamandadırsa, mən bu to be versiyasını o zamana uyğun verirəm və tamamlığım əgər təkdədirsə, bura is qoymalıyım, indiki zamandadırsa, tamamlığım cəmdədirsə, are qoyacağım. Computers are used by our pupils adolescents. Bizim cavabımız A-dır. Kompüter şagirdlər tərəfindən dərsdə istifadə olunur. Kompüter istifadə olunur. Kim etdiyini, necə etdiyini tapmırıq. Sadəcə kompüter istifadə olunur. Cümlənin tamamlığı budur. Şəxsini isə by vasitəsindən vermişik. Yəni şagirdlər tərəfindən istifadə olunur. Bəs B niyə səhvdir? B ona görə səhvdir ki, are və de verifdir bizdə bura. Are adolescents. Bizim düsturumuz necədir? To be üstəgəl P2. Burada use'du verifdir, bəli. Amma to be formasını başqa yerdə yerləşdir. Əslində to be'nin yeri burada olmalıdır. B-ni çıxırıq. Computers have used verifdir. Bu have used bizim bitmiş zamandır. İndiki bitmiş. Amma bizim cümləmiz, əsas cümləmiz, verilən cümlə sadə zamandadır. Ona görə C variantı səhvdir. Computers were used verifdir. Keçmiş sadə zamandadır. Əlaqəsizdir. Ona görə D-ni də silirik. Əslində olmalıdır indiki sadə zamanda. Computers are being used. Biz are been gördüksə, were been gördük, was been, is been gördüksə də o variantlar hər zaman açıqlamasında vermədən səhv götürürsünüz. Çünki səhvdir. Are been deyə bir variant yoxdur. Cavabımız A variantı.